Salamlayıram hər birinizi yeni mövzu izahatımızdan. Bugün sizinlə biz birlikdə danışacağıq. Erkən orta əsr Türk dövlətləri, birinci hissə, Avropa Hun dövləti və Ahun dövləti haqqında məlumat verəcək. Elə isə başlayaq. Vaxt itirmədən keçid edək Avropa Hun dövlətinə. Ümumiyyətlə, Hunlar haqqında biz ilk dəfə məlumat aldıq Böyük Hun dövlətində və Böyük Hun dövlətində biz vurğulamışdıq ki, Hunların adına ilk dəfə eramızdan əvvəl 2-ci minillikdə Çin mənbələrində rast gəlinir. Daha sonra eradan əvvəl 4-cü əsrdə Midiya mənbələrində Hunların adına rast gəlirik. Bir müddət sonra eramızın 2-ci yüzilliyində Diogenisi adlı bir Yunan tarixçimiz var. Belə deyək, daha çox xəritə düzəldəndi və o dünya xəritəsi çəkibdi. Həmən dünya xəritəsində Hunların yaşadığı bölgəni göstəribdi. Bu xəritə eramızın 2-ci yüzilliyinə aid oldu Diogenisiyə və Diogenisi həmən xəritədə Hunların yaşadığı bölgəni də bizə göstərmişdir. Bundan başqa 5-ci yüzilliyə aid olan bir Bizans mənbəsində də vurğulanır ki, bəs Hunlar Midiyanın bütün keçidlərini, yollarını yaxşı əzbər şəkildə bilirlər. Bunun sübutu olaraq Vasix və Kusik adlı iki Hun, belə deyək ki, diplomatından danışır, sərkərdəsindən. Onlar belə ki, Konstantinopol şəhərində Bizans imperatoru ilə danışıqlarda iştirak eləmiş. Daha sonra hər ikisi Midiyanın ərazisinə keçmiş. Midiyada təqiblərdən yaxa qurtarmaqdan ötəri, yəni başqa düşmən tayfaların təqiblərindən qurtulmaq üçün Xəzər dənizi sahili ilə deyil, dənizindən odlar fışqıran ərazidən keçərək şimala, Qafqaza gedib çıxmış və öz yoldaşları ilə yenidən birləşmişdirlər. Və bu da həqiqətən Hunların Midiya ərazisini, ümumiyyətlə keçdikləri ərazini nə qədər dərindən bilmələri haqqında bizə məlumat verir. Keçid edək bugünkü mövzumuza artıq Avropa Hun dövlətinə. Avropa Hun dövləti necə yarandı? Bunun üçün biz qayıtmalıyıq geriyə Hunların iki qismə bölünməsinə. Yadımızdadır, Böyük Hun imperiyası dağılandan sonra əslində dedik Hunlar 3 qismə ayrılır. Bir hissəsi içində qalır, bir hissəsi cənuba Axun dövlətini yaradacaq, Hindistana köç edəcəklər, bir hissəsi isə qərbə, Volqa-Ural istiqamətində qərbə doğru Avropaya hərəkət edir. Və biz danışırıq 4-7-ci yüzillik. 4-7-ci yüzilliklər erkən orta əsrlər tarixində xalqların böyük köçü olaraq tarixə düşübdür. Xalqların böyük köçü nə olan şeydir? Xalqların böyük köçünü başladan Hun tayfaları olub. Hunlar qərbə doğru hərəkət edirlər və onların qərbə doğru hərəkət etməkləri ilə birlikdə Hunlar qarşılarına çıxan tayfaları məğlub edir. Bunların içərisində Alanlar, Qot tayfaları və Slavyanlar əsas rol oynayır. Həmən bu üç tayfanı məğlub edir Hunlar və onlar da qabaqlarını qataraq, onlar da öz ərazilərindən çıxararaq qərbə doğru sıxışdırırlar. Və beləliklə Hunların gəlişi ilə birlikdə xalqların böyük köçü 4-cü yüzillikdə başlayır və Hunlar digər tayfalarda köç etməyə məcbur buraxaraq tarixə xalqların böyük köçü adı ilə tanınan bir hadisənin başlanğıcını qoyurlar. Beləliklə, xalqların böyük köçü 4-7-ci yüzilliyi əhatə edir. Hunların başlığı ilə başlayıb əsas köçdə Türk tayfaları, yəni Hunlar iştirak edirlər və həmçinin iştirak edən tayfaların içərisində Alanlar, Qotlar, Slavyan tayfaları da daxildir. Baxaq, xalqların böyük köçünün bəs 3 səbəbi nədir? Hunlar nəyə görə öz doğma yurtlarını tərk elədilər? Bunun siyasi, sosial və iqtisadi səbəbləri var. Siyasi səbəb nədir? Siyasi səbəb ondan ibarətdir ki, Hunlar artıq Çinin tabeçiliyində yaşamaq istəmirlər. Yenidən müstəqil bir dövlət qurmaq istəyirlər. Bu oldu bizim siyasi səbəbimiz. Sosial səbəb, sosial deyiləndə ağlınıza əhali, cəmiyyət gəlməlidir. Əhalinin sayının artması və əhalinin artıq bir yerə yerləşə bilməməsi yeni əraziləri fəth eləməyə, yeni yerlərə köç etməyə məcbur salır Hunları. Beləliklə, sosial səbəb deyəndə əhalinin artımını biz söyləyirik. Digər bir tərəfdən iqtisadi amil nədir? İqtisadi səbəbləri. İqtisadi səbəb isə torpaq qıtlığı və həmçinin qonşuluqda yerləşən tayfaların Hunların otlaq sahələrini ələ keçirmələri. Bu sayədə iqtisadi çətinliyə düşür Hunlar. Hunlar bildiyimiz kimi köçəri maldar tayfalardır və onların qoyunlarını, malqaralarını otarmaqdan ötəri geniş otlaq sahələrinə ehtiyacları var. Və buna görə də Hunlar qərbə doğru xalqların böyük köçünü başladılar. Xalqların böyük köçü başlasın, gərək biz Hunların ilk başçılarından danışaq. Danışmalıyıq. Kimdən? Biz danışmalıyıq 1-ci Tanrıxandan. Qərb Hunlarının ilk başçısı Tanrıxan kimdir? 2-3-cü yüzilliklərdə Qərb Hunlarının başçısı olub, Cənubi Qafqaza, Şərqi Anadoluya doğru
qərb Hunları ilə birlikdə yürüşlər təşkil edibdi və böyük ərazilər tutub desək yanlış olmaz. Hunların qərbə doğru hərəkət eləməsində ilk öncə Tanrı xanın rolu mühümdür. 2-3-cü yüzilliklər arasında qərb Hunlarının başçısı olub. Daha sonra qərb Hunlarının ən məşhur başçısı 374-cü ildə təyin olunan Balamir xandır. Balamir xanın hakimiyyət dövrü ümumiyyətlə qərb Hunları üçün çox mühüm bir səciyyə daşıyır. Nəyə görə? Çünki Balamir qərb Hunlarının hamısını birləşdirərək yeni bir dövlət, Avropa Hun dövlətini yaradacaq. Bəs baxaq Balamir bu yeni dövləti necə yaradır? 374-cü ildə hələ ki qərb Hunlarının başçısıdır. Bu dövlətin yaranma ili deyil, diqqət. 374 Balamir xan qərb Hunlarının başçısı seçilir və o başlayır ilk öncə İdil və Don çayları arasında yerləşən Alan tayfalarını məğlub edir. Daha sonra isə Qafqaz istiqamətindən irəliləyərək onlar Krımda, Kuban, Terek çay ərazilərini ələ keçirirlər və burada yerləşən Oskot kralını məğlub edirlər. Oskotlar da məğlub olundu, Alanlar da və bunlar hər iki tayfa qərbə doğru sıxışdırıldı. Bu qalibiyyətli müharibələr nəticəsində Balamir həm Qafqazda, həm belə deyək Krım adasında, Krım yarımadasında daha doğrusu Azov ətrafı ərazilərdə ümumiyyətlə İdil, yəni bugünkü Volqa çayından Dunay çayına qədər geniş bir ərazini işğal edə bildi. Və Macarıstanı da gəlib Balamirin dövründə tutur, belə deyək qərb Hunları və Macarıstanda bir paytaxt şəhər salırlar. Həmin paytaxtın adı bizə məlum deyil və Macarıstanın mərkəzində paytaxt salmaqla birlikdə 4-cü əsrin 70-ci illərində biz deyirik ki, Avropa Hun dövləti yaradılır. Diqqət, 4-cü əsrin 70-ci illərində dövlətimiz yarandı. Dövlətin qurucusu kim oldu? Balamir xan. 374-də bəli tayfa başçısı idi. 4-cü yüzilliyin 70-ci illərində isə həm Alanları, həm Qotları məğlub edib Dunay çayından İdil çayına qədər geniş əraziləri tutur. Macarıstanı da ələ keçirməklə birlikdə yeni bir dövlət, Avropa Hun dövlətinin əsasını qoyub Balamir. Avropa Hun dövlətindən qüdrətli hökmdarı Attila. Gələk danışaq Attila haqqında. 434-453. Attila ilk öncə hakimiyyətə gələndə qardaşı ilə birlikdə hakimiyyətə gəlmişdi. 434-dən 445 ilinə qədər. 11 il qardaşı ilə birlikdə Avropa Hun dövlətini birlikdə idarə edirlər. 445-ci ildən isə artıq tək başına Avropa Hun dövlətinin hökmdarı olur. Deməli, baxaq, Attila ilə Bledanın dövründə nə baş verir? Attila 2 səfər Bizansa yürüş edibdi. Birincisi 434-cü ilə aiddir, ikincisi 447-yə. Bu yürüşlərdə nələr baş verir? 434-cü il yürüşündə Bizans tam şəkildə məğlub olunur və Avropa Hun dövləti Attilaya xərac ödəməyə məcbur olunur. İkinci yürüş, 447-ci il yürüşünün səbəbi isə Bizans Hunların daxilindəki olan tayfalar arasında ədavət yaratmağa, yəni konflikt, belə deyək, xalqlar arasında dava salmağa çalışmışdı və Attila bundan əsəbləşmiş və Bizansın payını verməkdən ötəri 447-ci ildə Konstantinopol şəhərinin üzərinə birbaşa gedir. Konstantinopolu mühasirəyə alandan sonra isə Bizans hökmdarından elçilər göndərilir və həmin elçilərlə Attila arasındakı danışıqlara görə nəyə görə Attila deyir sülhə razı olacaq? Attila 2 qatı daha böyük miqdarda illik xərac verilməsi və bir daha Avropa Hun dövlətinin daxili məsələlərinə qarışmaması barədə öhdəlik götürməsindən sonra Bizansdan sülh müqaviləsi bağlayacağına razı olur. Və Bizans məcbur pis vəziyyətdə qalmışdı onsuz bu dövrdə, başqa bir cürə hərbi şəkildə müdafiə edə bilməzdi özünü və buna görə də bu iki şərti, bir, daha böyük miqdarda, külli miqdarda vergi ödəməyi və ikincisi Hunların daxili məsələlərinə qarışmamağı öz öhdəliyinə götürür və beləliklə 447-ci il ikinci Bizans səfəri də uğurla başa çatır. Birinci səfər 434, ikinci səfər 447, hər ikisi Şərqi Roma imperiyasına, Bizans üzərinə olunan yürüşlər idi. Davam edirik biz 451-ci ildən. 451-ci ildə Avropa Hun dövlətinin başçısı Attila Qaliya ərazisinə daxil olur. Biz Roma imperiyası haqqında danışanda vurğuladıq ki, Qaliya deyiləndə bugünkü Fransanın ərazisi nəzərdə tutulur. Qaliya doğru yürüş edir Attila və burada Burqundiya ərazisini tutur.
Qaliyada yerləşən Orleans şəhərinə gəlir çatır və buranı mühasirəyə alır. Lakin o zaman eşidir ki, cənubdan Aetsinin başçılığı ilə Qərbi Roma imperiyasının qoşunları onun üzərinə gəlir və Orleandakı mühasirəni dayandıraraq geri çəkilir, gəlir Katalan obasına. Baxaq, 451-ci il Avropa Hun dövlətinin tarixində, ümumiyyətlə erkən orta əsrlər tarixində baş vermiş ən böyük müharibə Katalan müharibəsidir. Niyə? Katalan müharibəsində mənbələrdə verilən məlumata görə hər iki tərəfdən 100 minə yaxın qoşun iştirak edibdir və Katalan döyüşündə Attilanın keçmiş uşaqlıq dostu Aetsi Roma qoşunlarının baş komandanı idi. Aetsi kimdir? Aetsi uşaq vaxtı Hunlara əsir düşmüş bir uşaqdır, Romalı bir uşaq. Belə ki, o əsir düşmüş və əsirlikdə Hunlar ona yaxşı davranmış, ona ox atmağı, döyüşməyi, Hun dilində danışmağı öyrətmiş və Aetsi Hunların adət-ənənələrini dərindən mənimsəmişdir. Və gələcəkdə Attila ilə qarşı-qarşıya onu məhz gətirən səbəb də elə Hunları dərindən tanıması, Hunların döyüş taktikalarına dərindən bələd olması idi ki, Roma imperatoru ona, Roma ordusuna komandanlıq vermişdir. Və Aetsi ilə Attila 451 Katalan ovasında qarşı-qarşıya gəlir. Bu döyüşün nəticəsi çox böyük bir döyüş olur. Hər iki tərəfdən çox itkilər verilir, lakin heç bir tərəf qəti qələbə qazana bilmir. Diqqət! Bu müharibə heç-cə yekunlaşır. Katalan döyüşündən heç kəs qalib gəlmir. Çox itki verilir, lakin hər iki tərəf, belə deyək ki, tam qələbə qazana bilmir. Aetsi ordusunda yaranan xəstəliklərdən dolayı ərazini tərk edir döyüş meydanını birinci olaraq. Attila da Roma ordusunu təqib eləmək istəyir, ancaq Roma ordusunda yaranan xəstəlikləri eşitdiyindən və öz ordusunun da bu xəstəliklərə yoluxmasın deyə o da öz ölkəsinə geri qayıdır. Lakin Attila'nın intiqamı pis olacaq. 452-ci il. Bir il sonra o İtaliya ərazisinə daxil olaraq Roma şəhərinə qədər irəliləyəcək və həmçinin o vaxtı Attila'ya qarşı çıxmış bir tayfamız var, Qot tayfaları. Həmən tayfalar Roma ordusu tərəfində döyüşdə iştirak eləmişdilər. Attila həmən Qot tayfalarını çox ağır cəza ilə cəzalandırır, onları məğlub edir, qırır, amansızlıq edir onlara qarşı və daha sonra Roma şəhərinə doğru irəliləyir. Və Roma imperatoru məcbur qalır Roma papasını Attila'nın ayaqlarına göndərir və Roma papasının çoxsaylı xahişləri nəticəsində Attila Roma şəhərinə toxunmayacağına söz verir və Roma şəhərini tutmadan geri qayıdır. Beləliklə 452-ci il İtaliya səfəri Roma üçün, belə deyək, məğlubiyyətlə, Attila üçün isə böyük bir uğurla başa çatır. Ancaq 453-cü ilə gəldiyimizdə Tanrının qırmancı ləqəbi ilə tanınan bu şəxsiyyətimiz Attila burnundan qəfil qan açılması və qan axmanın dayandıra bilməməsi nəticəsində vəfat edir. Ölməmişdən qabaq o Sasanilər dövləti üzərinə bir yürüşü hazırlaşırdı, lakin onun ölümü bu yürüşü, belə deyək ki, baş tutmasının qarşısını alır. Attila haqqında mənbələrdə onu Tanrının qırmancı, yer üzünü titrətmək üçün doğulan ləqəblər verilir və hətta Avropalı xristianlar deyirlər ki, Attila Tanrının bizim üzərimizə göndərdiyi cəzadır, bizim günahlarımıza görə. Və həmçinin müasirləri onu Julius Sezarla, hətta belə deyək ki, digər məşhur Makedoniyalı İskəndərlə filan bənzətmə aparırlar Attila üçün. Tamam, Attila haqqında məlumat tam şəkildə əldə elədik, Attilanın ölümündən danışdıq. Daha sonra Attila'nın ölümündən sonra onun böyük oğlu hakimiyyəti ələ alacaq. Lakin onun böyük oğlu Hunların dövləti içərisində qiyam qaldırmış olan Qot tayfalarını məğlub edə bilməyəcək. Bəli, yenə Qot tayfaları. Həmən bu tayfalar üsyan edir. Digər Hunlara tabi olan tayfaların üsyanı nəticəsində böyük oğlu, belə deyək ki, Attila'nın böyük oğlu öldürülür. Daha sonra 470-ci ildə də dövlət dağılır. Böyük oğlu hakimiyyəti əlində saxlaya bilmədi və 470-ci ildə öldürülməsi ilə birlikdə dövlət dağıldı. Daha sonra Avropa Hunları Macaristanda, Qara dənizin şimal sahillərində və Qafqazda yenidən birləşməyə çalışırlar və yeni bir xırda bir dövlət yaradırlar. Bu dövlətin də başına Attila'nın kiçik oğlu Cava keçir. Lakin Cava'nın dövrü bir müddət Hunları bir yerdə saxlaya bilsə də Avropa Hunlarını, Qərb Hunlarını bir yerə toparlaya bilsə də Cava, bu Cava'nın ölümü ilə
bu hadisədə, bu qısa müddətlik birləşmədə başa çatır. Cava öləndən sonra digər Avropalı dövlətlər tərəfindən, Bizans tərəfindən Avropa Hunları məğlubiyyətə uğradılırlar və bu dövlətin bir daha biz adını və yaxud da ki, Qərb Hunlarının adını artıq eşitmirik. Deməli, Qərb Hunları 4-cü yüzilliyin 70-ci illərində Balamir xanın dövründə yarandı Qərb Avropa Hun dövləti və yaxud Qərbi Hun dövləti və dağılması isə biz gətiririk 470-ci ilə Attilanın ölümündən sonra böyük oğlu Qot tayfaları ilə apardığı qiyamda, üsyanda məğlub olur və öldürülür. Bununla da Xasay buranı çıxarsan nəfs qəyətmə. Deməli, ümumiləşdirəsi olsaq, 4-cü əsrin 70-ci illərində Balamir xanın dövründə dövlətimiz yaranıb. Daha sonra isə biz dedik 470-ci ildə tam-tamına 100 il yaxın mövcud olubdur bu dövlətimiz. Attilanın böyük oğlunun ölümü ilə dövlətin müstəqilliyi başa çatmışdır. Bu Cabaxan haqqında əlavə məlumatlar var. Kitabınızda baxarsınız. Hətta bugünkü gündə Macarlar özlərini Attilanın davamçısı hesab edirlər. Bu da diqqətə layiq bir cəhətdir ki, onlar öz paytaxtları Budapeşt şəhərində məhz Cabaxanın heykəlini belə qoyublar. Davam edək mövzu izahatımızı ikinci türk dövlətimiz olan Axun dövləti ilə. Axunlar kimdir bəs? Axunlar haqqında ümumiyyətlə mənbələrdə onların kadusilər olması və yaxud Abdal tayfaları ilə eyniləşdirirlər. Bizim bu dövr Antioxiyalı İohan bir tarixçimizdir. O tarixçimiz vurğulayır ki, bəs Axunlar elə kadusi tayfalardır. Azərbaycanda yadınızdadır, Qızıldüzən çayının ətrafında yaşayan tayfalar, kadusilər barədə məlumat vermişdik. Həmən kadusilərlə eyniləşdirir Antioxiyalı İohan Axunları. Digər bir tərəfdən Pyotrun həyatı adlı bir mənbəmiz var, erkən orta əsrlərə aid. Həmən bu mənbədə isə Gürcü hökmdarı, o dövrdə Gürcülərdə İveriya adlanan bir dövlət olub. Deyirlər, İver hökmdarının qonşusu elə Axunlar olubdur. Belə ki, İver hökmdarı Farsmanın hakimiyyəti gəlməsində Farsman İver hökmdarının qoşunlarından istifadə edib və buna görə deyirlər ki, bəlkə də Axunlar, yəni o tərəf ərazilərdə, yəni Gürcüstanın qonşuluğunda olmuş bir dövlətdir. Bu bizim 2 dənə mənbəmiz. Antioxiyalı İohan dedi ki, bunlar kadusilərdir Axunlar. Digər tərəf Pyotrun mənbəsində isə vurğulandı ki, Farsmanın hakimiyyətinə gəlməsində bəs bu tayfaların mühüm rolu olubdur. Baxaq, danışırıq biz nədən, buranı da yaxşı silməmişəm, neysə. Baxaq, danışaq Axun dövlətinin yaranmasından. Ümumiyyətlə, böyük Hun imperiyası parçalandı, Qərbi Hun dövləti də parçalandı və biz deyirik ki, Hunlar 3 istiqamətdə. Bir hissə qaldı Çində, bir hissəsi qərbə köçdü, Qərb Hunları, Avropa Hunları adlandırıldı. Bir hissəsi isə dedik, nə elədilər? Cənuba doğru köç elədilər. Cənuba doğru köç eləyənlər gələcəkdə Axun dövlətini yaradılır. Cənuba doğru köç edənlər Hindistanın şimal-qərbində və Əfqanistan, bugünkü Mərkəzi Asiya ərazisində məskunlaşırlar və böyük çöl, Qobi çölündən, yəni şərqdə Monqolistanda böyük Qobi çölündən, qərbdə Xəzər dənizinə qədər olan geniş bir ərazidə yeni bir dövlət yaradırlar. Bu da 4-cü yüzilliyin ikinci yarısına düşür. Təxminən Avropa Hun dövləti ilə eyni bir dövrdə yaranıb Axun dövləti. Axun dövləti deməli nə zaman yaranıb? 4-cü yüzilliyin ikinci yarısında. Tamam. Bu dövlət yarandı 4-cü yüzilliyin ikinci yarısında. Bəs davam edək. Bu dövlətin yaranmasından sonra hansı hadisələr baş verib? Hökmdarlarımız kimlərdir? Dövlət Axun dövləti adlandı. Paytaxtı Sakala şəhəri oldu. Bu markerində kiçik qutardı. Üzürlük sayılməni qoyaq qırağa, danışaq sadəcə. Deməli, 4-cü yüzilliyin ikinci yarısında Hindistanın şimal-qərbi, Əfqanistan və Mərkəzi Asiyanı əhatə edən bir dövlətimiz yaranır. Axun dövləti, paytaxt Sakala şəhəridir və davam edək indi 3 hökmdarımızdan. Eftəl xan, Axsuvar xan və Mihraqulu xandan. Eftəl xan kimdir? 5-ci yüzillikdə hakimiyyətdə olmuş bir Axun hökmdarıdır və onun adı ilə dövləti hətta Eftalitlər dövləti də adlandırırlar. Diqqət, deməli Axun dövlətinin ikinci bir adı nədir? Eftalitlər. Kimin adı ilə bağlıdır bu? 5-ci yüzillikdə hakimiyyətdə olmuş Axun hökmdarı Eftalitin adı ilə. Davam edək.
İkinci, ən geniş danışacağımız hakimiyyət barədə məlumat verəcəyimiz Axund hökmdarı Ağsuvar xan. Ağsuvar xan kimdir? Ağsuvar xan hakimiyyətə gəlir 430-cu ildə və hakimiyyətə gəlməsi ilə birlikdə geniş işğalçılıq müharibələrini başlayır. Qonşu əraziləri tabe eləyir, qonşudakı tayfaları tutur və 400 belə deyək, 484-cü ilə qədər bütün Türkistan və İran yaylasına hakim olur. Türkistan deyiləndə bugünkü Mərkəzi Asiyadakı türk dövlətlərinin yerləşdiyi ərazi və Çində olan Uyğur Muxtar vilayəti nəzərdə tutulur. Bu ikisi birlikdə Türkistan adlanır və Türkistan bugünkü gündə iki yerə bölünür. Qərbi Türkistan, Şərqi Türkistan. Şərqi Türkistan bugünkü gündə Çində olan Uyğur Muxtariyyətinin ərazisidir. Qərbi Türkistan isə deyiləndə bugünkü Mərkəzi Asiyada Qazaxıstan, Özbəkistan, Qırğızistan, Türkmənistan, Tacikistan bu ərazilər nəzərdə tutulur, yadda saxlayaq. Davam. Ağsuvar xan dedik ki, Türkistanı ələ keçirdi, İran yaylasına hakim oldu və 484-cü ildə Mənf yolu üzərində yerləşən Herat şəhəri mühüm ticarət mövqeyidir, mühüm ticarət şəhəri idi. Buranı da ələ keçirir. 484-də Heratda birləşir Axund dövlətinə. Bu dövrdə Sasanilərdə bizim bir hökmdarımız var, Firuz Şah. Bunun barədə 2-ci Vaki azadlıq mübarizəsində Firuz Şah barədə biz məlumat vermişdik sizə biraz. İndi isə gəlin orta əsrlər tarixində baxaq görək Firuz Şah Axund dövləti ilə necə münasibətlər qurub. Firuz Şahın taxta çıxmasında Ağsuvar xanın mühüm rolu olub. Lakin daha sonra Firuz Şah Ağsuvar xana qarşı nalayiq hərəkətə yol verir. Nə edir? Onun ərazilərinə hücumlar edir. Ərazisini genişləndirmək istəyir Firuz Şah. Və ilk girdiyi döyüşdə Ağsuvar xan Turan taktikasından istifadə edərək Firuz Şahı məğlub edir və Firuz Şah həm öz ordusunu, həm də ki Axund ordusunun qarşısında əyilib diz çökərək Ağsuvar xandan üzr istəyir. Və Firuz Şah öz belə deyək ki, tapdalanan qeyrətini geri qaytarmaqdan ötəri ikinci səfər yürüş edir Ağsuvar xanın üzərinə, Axund dövlətinə. Bu yürüş zamanında Ağsuvar xan bir taktikadan istifadə edir, gizli tələlər qurur, belə deyək, səngərlər qazdırır, üzərlərini örtür, yarpaqla, o tarafdan falan və bütün Sasani ordusu həmən o, belə deyək ki, qazılan çuxurlara düşür və həmən çuxurda, belə deyək ki, bütün Sasani qoşunu Firuz Şah daxil olmaqla öldürülürlər və Axund dövləti böyük bir qələbə qazanır, Sasani hökmdarını öldürür. Firuz Şahdan sonra taxta çıxan 1-ci Qubad. 1-ci Qubad haqqında da məlumatımız Azərbaycan tarixindən var. Məzdəkiləri himayə edib, daha sonra feodallar onu qovublar. Məzdəki üsyanın gedişatında 1-ci Qubad ölkədən qovulur, gəlir Axund hökmdarına Ağsuvar xana sığınır. Ağsuvar xan da onu öz qızı ilə evləndirir və ona qoşun verərək Sasani dövlətinin hökmdarlığını geri alması üçün kömək edir və həqiqətən də baş tutur. 1-ci Qubad taxta yenidən çıxır, məzdəkilərin də üsyanı yatırır, feodalların da üsyanını yatırır və 1-ci Qubad Axund dövlətinin sayəsində yenidən özünün hakimiyyətini bərpa eləmiş olur. Hətta gələcəkdə 1-ci Qubaddan sonra taxta çıxacaq oğlu Xosrov Ənişiravan ki var, əslində Axund hökmdarının qızının oğludur. Yəni onun qanında türk qanında axır. Söhbət Xosrov Ənişiravandan gedir. Davam edək. Sonuncu və ən qüdrətli Axund hökmdarımız bizim Mihraqulu xandır. Mihraqulu xan kimdir? Mihraqulu xan şimal-qərbi Hindistana 100-ə yaxın yürüş edib, buraları tam şəkildə ələ keçirmiş bir Axund dövlət hökmdarıdır və həmçinin onun döyüşən ordusunda, Nizami ordusunda 700-ə yaxın döyüş fili var idi. Bu o dövr üçün mühüm bir saydır. Böyük ehtimal ya yalandı və yaxud da ki, çox şişirdiblər saylarını, ancaq mənbələrdə belə məlumat verilir ki, bəs onun döyüşən ordusunda 700 döyüş fili olmuşdur. Şimal-qərbi Hindistanı ələ keçirmiş və Axund dövlətinin qüdrətini daha da artıraraq şərqdə Tibetdən, qərbdə Aral gölünə, şimalda baxsaq Mərkəzi Asiyanın ucqarlarından cənubda Hindistana qədər olan geniş bir ərazini ələ keçirmişdir Mihraqulu xan. Deməli, 700-ə yaxın döyüş fili, şimali-qərbi Hindistanın tutması, şərqdə Tibetdən, qərbdə Xəzərə, şimalda Aral gölündən, cənubda Hindistana qədər olan geniş əraziləri ələ keçirmiş hökmdarımız kimdir? Mihraqulu xan. Və 6-cı yüzilliyin birinci yarısı Axund dövlətinin ən böyük yüksəliş dövrüdür, unutmayaq. Davam edək, danışaq nə ilə? Danışaq
Axund dövlətinin parçalanması haqqında. Axund dövlətinin zəifləməsinin əsas 4 səbəbi var. Birincisi, imperiyanın ərazisi həddindən artıq genişləyir və genişlənmiş imperiyanı hakimiyyətdə saxlamaq çətinləşir. Birinci səbəbimiz nə oldu? İmperiyanın ərazisinin çox genişlənməsi və buna görə idarə etmədə çətinliklərin yaranması. İkinci səbəb, mərkəzi hakimiyyətə qarşı üsyanların baş verməsi. Üçüncü səbəb, burada müxtəlif dinlərin yayılması. Axund dövlətinin tərkibində o qədər geniş xalq kütlələri yaşayır ki, burada müxtəlif dinlər yayılır. Və bu müxtəlif dinlərin yayılması, mərkəzi hakimiyyətə qarşı feodalların çıxışları, üsyanları, bunlar hamısı birlikdə Axund dövlətini zəiflədir və 567-ci ildə 1-ci Göytürk dövləti və Sasanilərin ittifaqı birlikdə Axund dövlətinə şərqdən və qərbdən hücum edirlər və Sasani 1-ci Göytürk ordularının birləşməsi nəticəsində Axund dövlətinin varlığına son qoyulur, paytaxt Sakala şəhəri tutulur və Axund dövləti 567-ci ildə tarixin tozlu səhifələrinə qarışır. Beləliklə biz Axund dövlətindən və qərbi Hunlardan danışdıq, Avropa Hun dövlətindən sizinlə danışdıq. Ümid edirəm sizin üçün faydalı olduğu mövzunu çalışacağıq. Biraz geniş mövzu olduğuna görə 3 və yaxud 4 hissədən ibarət ola bilər. Birinci hissəmiz Avropa Hun dövləti və Axund dövləti ilə yekunlaşdı. Növbəti hissədə Göytürklər və Uyğurlar haqqında məlumat verəcəyik. Belə, ümid edirəm sizin üçün də faydalı oldu. Sağ olun, gələn dərs saatlarımızda görüşənə qədər.